Belə bir söz var, deyirlər ki, suyun çoxluğu əkinə zərər verdiyi kimi, yeməyin də çoxluğu insana zərər verir. Bütün turş yeməklərdə, bükmələrdə, qızartmalarda, şorbalarda duz və istiotdan istifadə olunması şərtdir. Çünki bunlarsız yeməyin məzəsi, dadı olmaz. Yalnız yeməkdə istifadə etdiyimiz zaman diqqət etməliyik ki, istiot həddən artıq narın çox toz vəziyyətdə olmasın. Çünki onun tozu ciyərə ziyan edər. Və duz çox narın olsun ki, orqanizm tərəfindən tez həzm olunsun, tez qəbul olunsun və maddə mübadiləsində düzgün aparsın. Beləliklə, bütün bunların tam düzgün öyrənilməsi üçün isə sizin cəmi bircə yolunuz var ki, oradan nuş olsunu izləməkdir. Dənəməkanın ən baxımlı, ən keyfiyyətli, ən ləziz, ən dadlı mətbəx eliş olan. Nuş olsun və hər birinizi xoş gördük. Odur ki, gününüz uğurlu olsun. Dadlı duzlu olsun, istiotda olsun, şirin olsun, şəkər olsun, ballı olsun. Amma hamısı qədərində, hə? Qədərində. Qədərində. Biz keçirik mətbəxə ki, o qədərlərdən danışacaq bugün. Bugün həm də biz ümumiyyətlə millət olaraq əti çox sevirik. Ət yeməklərini çox sevirik. Bugün ətlərini danışacaq, ətin düzgün saxlanılması. Və bəzi misallar da var. Məsəl üçün, kebab qanlı, canlı, əti qanlı yemək düzgündürmü, yoxsa yox? Ət kəsildiyi zaman yeyilməlidirmi? O necə olmalıdır, necə saxlanmalıdır bu barədə danışacaq. İnşallah irəli rəqələr danışacaq qonağımızla bir yerdə, amma əti falan bilmirəm də, oradan qonaq gələndə və ümumiyyətlə mətbəxə girəndə istədiyim birinci şey var. Mangal yanına qədər, kebab düzələnə qədər, samavarda çayımız qaynayır, onun da çayı, onun da dəmi finaldan gəlir. Çünki spesifik dad olan, içənlərə fərqli ləzzət bəxş edən, tünd rəngli çayları sevənlərə final, final super tea, final best blend və final melody çaylarını təklif edir. Final Pekonu xüsusi qaydada vurulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumuşaq dadı ilə sevilir. Final Best Blend qalın, gözəl və uzunsov halda vurulmuş iri yarpaqlı və çiçəkli çayların qarışığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi də al-qırmızıdır. Bundan əlavə, ətirli və zərif ətirli çay sevənlərə Final Ölü Grey və Final Süperti çayları təklif olunur. Final Ölü Grey-in özünə məxsus bergamont ətri çaya xüsusi, qeyri-adi xoş ətir və dad verir. Final Süperti isə zərif ilk üç çay yarpağından istifadə olunmuş çiçəkli çayların qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamont ətirlidir. Final hər zövqə uyğun çaydır. Bugün çay dediniz, çay gəlmədi. Dünən gördünüz, mənə sürprizim idi o. Bugün gələndə, hə, sürpriz. Bugün gələndə, deməli, yolda bir tamaşaçı görüb, gəlib görüşdü. Dedi ki, mənə çox maraqlıdır ki, bugün siz qeyradı nə pişirəcəksiniz? Birinci gün deyir, pomidor tortələdiniz. İkinci gün toyuq tortələdiniz. Maraqlıdır, bəs bugün nə olacaq? Bugün olacaq. Müəllim yeməklərindən. Xiyar qovurması. Necə ki, söz vermişdim, xiyardan da bir qovurma hazırlanacaq. Həqiqətən də bu yemək dünya mətbəxində var, yəni bu mənim bir öz fikirləşdiyim yemək deyil. Doğrudan belə bir yemək deyil. Yəni, belə bir yemək var. Bunu daha çox, belə deyək, Şərqi Avropada istifadə edirlər. Şərqi Avropada bunun qızartmaları, bunun bəzi yeməkləri hazırlanır, yəni istehmaldan keçmiş vəziyyətlər. Amma mənim bugün hazırlayacağım bu sırf Koreya mətbəxinə aiddir ki, oradan götürmüşəm mən bunu, qızarmış və acı biberlə birlikdə olacaq. Uğurlar diləyək sizə. Amma burada mən soslar falan görürəm. Burada başqa bir yeməyimiz də olacaq. Təkcə xiyar qovurması ilə bitmir. Bizim burada kartof dolmamız da olacaq. Kartof dolmasını da, yəni, biraz... Arma dolması. ...əqli üslubda hazırlayacağım onu. Onu da göstərəcəm, nələr, hansı ingrediyentlərdən istifadə olunacaq. Mən istəyəm, biraz qonağı təqdim edək. Çünki qonağımız məhz nuş olsuna görə. Düz haradan vurub gəlib bura. Düz Mingəçevirdən bax bura gəlib, ha. Özdür, mən öyrənəndə ki, nə vaxt qaydırsan? Dedi ki, veliş bitən kimi qaydıram. Xoş gəlmişsiniz, Çingiz. Çox sağ olun, xoş gördük. Mingəçevirdə
Maşallah Azərbaycan diyar diyar gəzirsiniz. Elə bil dünən siz İsmailda qoymuşduq. Bugün Mingəçevirdəsiniz. Mingəçevirdə hardadır? Mingəçevirdə Ağsaray oteldə. Ağsaray işləyirsiniz. Ağsarayda işləyirəm. Kür çayının sahilindədir. Qəşəng mənzərəli bir oteldir. Səviyyəli. Nə vaxt aparırsınız bizi ora? Nə vaxt istərsiniz, buyurun gəlin. Belişdən sonra gedirik. Salam göndəririk sizin bütün kollektivinizə və təşəkkür edirik ki, sizi bir günlük səhər-səhər göndəriblər. Bura günorta geri qaytarırlar sizi inşallah. Nə hazırlayacaqsınız? Yəni ki, Mingəçevirə məxsus bir şeylə gəlmişsiniz də bizə, hə? Bəli, deməli, bugün bizim hazırlayacağımız yemək olacaq Şamayka balığı qızardılması kivi sousunda. Sonra bizim olacaq can əti, bir də bolqarski salat olacaq. Tərəvəz salatı, bolqarski salat. Balıq oradan gətirmişsiniz? Bəli, bəli. Onda yeməyə dəyər. Uğurlar dilirəm siz, siz başlayırsınız işə. İnşallah irəli dəqiqələrdə o xırdalıqların hamısını alacaq. İndi hamının könlündən balıq keçirir. Balıq könlündən balıq keçən gərək quyruğusu da olsun. Nuşosuna baxsın amma. Nuşosuna baxsın ki, bizim onu necə hazırlayacaq. Bugün hava nədir? Hava bugün sərin, yağışdı. Payız artıq hissi biraz dəyişib, indi. Necə dəyişib? O, könlü balıq istəyən əli cibində olsun. İndi belə olur, əli cibində olsun. Bəli, mütləq. Məncə ilə əlində qırmaq olsa bəs eləyər. Yox, bir daha çətindir o. Və təbii ki, bu arada biz dostlarımızdan danışmaq istəyirik. Gələn kimi uşaqlar deyir, qəhvə nə oldu, qəhvə nə oldu? Abala, qəhvə mənim deyil, qəhvə qoruyun yerikdir. Mən ne neyim ki? Xala oğlu, bugün qəhvəni bəlkə sən hazırlayırsan. Zarafat eləmirəm. Hə? Kameranı qoy bir kənara başla, sən işə başla. Burada Eminlə mən danışırıq, söhbət edirik. Sən başla görək. Görək bugün sənin əlindən qəhvə necə hazırlanacaq. Keçib də, sonra bir dənə bıçaq da götürərsən, bir dənə burada əti doğrayarsın. O digər mətbəxdə, yəni digər studiyamızda mənim köməkçim idi. Həqiqətən. Vallahi. O qədər əlindən hər iş gəlirdi. Bütün qazanların qarışdırılması ona baxırdı. Onda bir dənə qəşən amerikano. Haqqını... Haqqını yemiyək. Mən təşəkkür edirəm Kontakto mağazalar şəbəkəsindən bizə gələn Qoreniya məhsullarını. Çünki həqiqətən də bax, indi bir bəyəfəndi, özü belə deyək də, iş görməmiş bəyəfəndi burada bizim üçün qəhvə hazırlayacaq. Təbii ki, Qoreniyaya təşəkkür edirik, çünki Qoreniyanın məhz sayəsində. Sponsorumuz olan Kontakto mağazalar şəbəkəsinin Qoreniya məhsullarını təqdim edir. Qoreniya iri və kiçik məişə texnikasının istehsalçısıdır və Kontakto mağazalar şəbəkəsində Qoreniyanın rəsmi distributoru kimi hər bir şeyi əldə edə bilərsiniz. Qoreniya qrup məişə texnikası istehsalı üzrə 60 ildən artıqdır ki, Avropanın aparıcı istehsalçılarındandır. Qoreniya brendi diqqətlə dizayn edilib, etibarlıdır, yüksək praktikliyi ilə seçilir və dünyanın 90-dan artıq ölkəsində müştərilərə təqdim olunur. Daim yeni, fərqli və innovativ həllər axtarışında olan Qoreniya cəsarətli fikir və ideyalara həmişə açıqdır və həqiqətən də yenilik, keyfiyyət və dizayn şirkətinin əsas rəqabət üstünlüklərindəndir. İndiki iş güzar, çoxlu qayğılarla dolu olan günümüzdə evə gedəndə ancaq istəyirik ki, rahatçılıq olsun. Rahatlıqdır, doğrudan da haranı gəzək, nə edəksə ən rahat yer bizim evimizdir. Çünki evimizdə olan istirahəti biz heç bir yerdə eləyə bilmirik. Evinizin rahat və belə deyək, sevimli olmasını istəyirsinizsə o zaman Kontakto mağazalar şəbəkəsinə gedirsiniz. Bax, bizim mebellərimiz oradan çox gözəl mebellər var. Həmin mebellərdən əldə edirsiniz və Qoreniyanın məhsullarını məşə texnikasından alıb mətbəxinizə yerləşdirirsiniz ki, siz evə gələndə hazır isti yeməyiniz olsun. Multivarkada hazırlayacaqsınız. Hazır qəhvəniz olacaq. Siz saatını quracaqsınız. Yemək də o zaman hazır olacaq. Qəhvəniz də hazır olacaq. Evə girəndə elə biləcəksiniz ki, kimsə artıq sizin üçün orada mətbəxdə işləyir. Təşəkkür eləyirik və pavilyondakı mətbəxə stolsular, televizor, TV stendə görə və Kontaktoma təşəkkürümüzü bildiririk. Və onu da qeyd edeyim ki, siz Kontakto mağazalar şəbəkəsində bütün Qoreniya məhsullarını artıq 9 aylıq faizsiz və ilkin ödənişsiz əldə edə bilərsiniz. Təşəkkürlər Kontakto və Qoreniya. Hə oğul, görüm deyini necə hazırlayacaqsan. Amma şəkəri falan da sənlikdə ha. Uğurlar. Kontaktomun nömrələri 533-0101 və bütün mobil operatorlarının ulduz 60-60 nömrəsinə zəng eləyərək sizlə məlumat əldə edə bilərsiniz. Ən əsası 3w.kontakt.az saytına daxil olaraq məhsullar haqqında məlumatlar əldə edə bilərsiniz. Suyundan da, suyundan da.
Ət məhsullarını hər birimiz çox sevirik və belə deyək, haradasa ət evdə olmayanda arvadlar deyirlər ki, də pişirmə. Sizdə nə olur? Acılıqdır ət olmayanda. Vaxtı, bütün gün ət yiyirsən sən. Bəs də bal yiyirsən, ət yiyirsən. Hə, valla, elə deyirlər, deyirlər, kişilər ət yiyəndə doymurlar. Özəlliklə, şormanı sevmirlər. Sən deyirsən? Ət olmayanda iş nə yiyirsən? İndi o ət alır sizə, ət aldığınız qəssabınız eynidir, yoxsa haradan gəldi ət alırsan? Ha, ət alanda, bax, mən deyim, mən yalnız əti bir yerdən götürürəm, həmişə. Çünki həqiqətən də əminəm ki, necə kəsilir, necə, nədir, nədir. Yer gəlmişkən, onu da salamı göndərəm, bir gəhdə zahur var. Ətə necə lazımsa baxır da o. Ödəniş eləyəsən, zəhmət olmasa reklamın getdi. Oradan alınan ətin dadı %100 fərqlidir. Yəni, digər yerlərdən %100 fərqlidir. Amma, bax, ustam, yəqin təsdiqləyərsiniz ki, ola bilər ki, yaxşı ət alaq gətirir, onun saxlanma qaydasını düzgün saxlamayanda və yaxud da düzgün pişirməyəndə o olsun heç nə, ləzzətsiz. Yox, orada incəliklər var, hətta onun doğranılmasında da, onun başının kəsilməsində də incəlik var. Onun başı kəsiləndən sonra, o kəsildiyi müddətdən soyulana qədər olan müddət də var. Soyulandan sonra asılma halında qalan müddəti var. Onların hər birinin ətə dadına fərqi var. Ondan qaba, o ət, misal üçün, quzuların fərqləri var da, istər qoyun, istər quzu fərqləri var. Dağ qoyunu var, düzənli qoyunu var, yəni əzələ yığmış qoyun var. Onu nə olursa olsun, onu kebaba heç cürə əlavə edib pişirmək olmaz. Aha. Bəlkə olacaq. Amma ondan qəşən boğlama çıxar, ondan qəşən bozatma çıxar, soğutma çıxar, onun qəşən kotleti olar. Yəni, biraz onlara diqqət etmək lazımdır. Hə, nə pişirəcəksə, ona uyğun deyəcək ki, qəssaba mənə filan yerindən verir. Bəli. Bax, bu barədə inşallah danışacaq, irəliyən dəqiqələrdə danışacaq, çünki bizim qonağımız var. Əgər sizin də ətlə bağlı suallarınız varsa, ət və ət məhsulları haqqında danışırıq, o zaman... Amma yox, bugün ancaq qırmızı ət haqqında danışacaq, çünki doğrudan da... Belə deyək də, o qədər çox şaxəlidir ki, sualların hamısını çatdırmalıyıq, cavablandırmalıyıq ki, sizə də bizə də aydın olsun. Qırmızı ət haqqında danışacaq bugün. Ət gün ərzində nə qədər yeyilməlidir, ümumiyyətlə hər gün yeyilməlidir, ət çox yiyəndə nələr baş verir. Bax, bunlar haqqında danışacaq ilələn dəqiqələrdə bizim titolo qonağımız Tütü xanım buradadır. Siz də suallarınızı yazıb göndərsiniz. 3w.facebook.com/xəzər.tv ünvanına bizi suallarınızı inşallah ilələn dəqiqələrdə cavablandırmağa çalışacaq. Amma mən heç nəyi bilmirəm. Bilirəm ki, o ətin qızartma yeməyə falan pişəndən sonra o qablar yığılır üst-üstə. Onda olur bir dəhşət. Sonra sobanın kənarı batırır. Dəhşət bir şey baş verir. Bütün bu dəhşətlərə isə bello ilə soy qoya bilərsiniz. Hətta belə deyək ki, kəsiləndə üzərinizə qan da sıçraya bilər, əgər təzi yanınızda kəsilirsə. Və yaxud da yiyəndə paltarınıza düşə bilər. Qorxmayın bütün bunlardan. Çünki bello artıq sizin köməyinizə gəlib. Bello məhsulları dünya standartlarına uyğun xam maldan, Avropa avadanlıqları ilə təchiz olunmuş müəssisədə hazırlanır. Azərbaycanda istehsal olunan bello məhsulları öz keyfiyyəti ilə seçilir. Sərfəli qiymət, yüksək keyfiyyət əldə etmək istəyirsiniz, o zaman bellodan alacaqsınız. Bello məhsullarının çeşidləri də çoxdur. Bax, nələri var? Antibakterial əl sabunu var, əl-üz yumaq çumayı sabunu var, qabiyan vasitə var, şişə və parıltı səthlər üçün təmizləyici vasitə var. Paltar ağardıcı duru mayesi var, çanaq və vannalar üçün dizinfeksiya edici qatil geli var, mətbəx və vanna otağında istifadə etmək üçün gigiyenik təmizləyici toz, mətbəx ləvazimatlarının, kafel metlak döşəmələrin, çanaqların, plastik şişə və sətlərin, xalçaların təmizlənməsində istifadə olunan maye vasitə həmçinin yuyucu tozlar təklif edir. Təravəti hiss etmək üçün bello məhsullarını seçin, bello məhsullarını Azərbaycanda hər bir yerində əldə edə bilərsiniz. Adətən paltar yuyanda xanımlar deməli alırlar ağardıcını ayı, ayrıca daha sonra alırlar tozu, paltar yumaq üçün toz və bir də ətirləndirici mütləq. Üçü birində, hamısı bellodadır, həm ətirləndirici, həm ağardıcı, həm də belə deyək, toz. Üçü birində siz ancaq bello məhsullarından əldə edə bilərsiniz. Təşəkkür edirik bello məhsullarına. Siz də bugünə pişirsiniz, öz aramızda. Dolmalıqdır. Bax, mən bir şey deyim, bax, bir bura baxam. Mənə ləzzət eləyir ki, mənim çox xoşuma gəlir ki, əti bişirərkən, bax, onda bax, belə köpüklər əmələ gəlir.
onun dadı, onun ləzzəti, o daha sonra həmin ətin canından çıxan sudur. Biraz qızarmış hala gəlir daha. Hı-hı. Qızarmış ləzzəti gələndən sonra onu qarışdırırsan onunla, biraz da duz qatırsan onu. Onu təndir çörəyinə yiyib, başqa heç yiyib. Yaxşı, təndir çörəyə almışsınız. Ustam, vaxt dolmalı ət alanda, elə buradan başlayaq da, mətbəxtdən başlayaq. Hansı, hara ət almalıyıq, nə ət almalıyıq? Ümumiyyətlə, dan ət almalıyıq, qoyun ət almalıyıq, quzu ət almalıyıq, nə almalıyıq? Ümumiyyətlə, əgər biz götürsək, milli mətbəxtdən götürürsə, dolma təbii ki, bizim mətbəximizə aiddir, bizə aid olan bir yeməkdir. Əgər bunu götürürüksə, yəni ki, qoyun ətindən istifadə etməliyik. Çünki mən nə qədər, belə deyək də, keçmişdəki o nəşr olunmuş milli mətbəx kitablarına da baxmışam. Orada mən hələ də bir dəfə də olsun mal ətinə rast gəlməmişəm. Yəni ki, ümumiyyətlə bu, bilməm, Bakı kəndlərində mən bunu daha çox eşitmişəm. Deyirlər ki, dananın və inəyin, yəni inəyin südü, dərman, əti dərddir. Yəni, bu əvvəldən belə qəbul olunub, onu da yemirmişlər. Sonradan öndə olub da, yəni, bir az neyəcəksə, yavruğuna görə. Siz buna razısınız? Mən hardasa razıyam. Çünki mən özümlə mal əti çox yemirəm. Mən daha çox qoyun ətinə üstünlüyü verirəm. Çünki qoyun ətinin təqibində düzdür, xolesterin var, amma orqanizmə lazımdır xolesterindir. Yəni, orqanizm xolesterin də lazımdır. O, hətta o yağ orqanizm tərəfindən normal qəbul olunur, normal da parçalanır. Bilirəm ki, sözün yaxşı mənası, siz çox bilmişsiniz və siz nə özünüzdə tətbiq edirsinizsə, deməli, o yaxşıdır. Qoxusu, rədə qırmızı deyir ki, canım gözüm. Rədə qırmızı deyir ki, biraz qoxusu xoşa gəlimli olmur, amma düzdür, ona görə bir balaca, yox, bir balaca burada bəzi məsələ var. Qoyunun təbii ki, növləri var. Mən bir dəfə Ukraynada bir qəşən qoyun kəsdilər, elədilər, qonaq çağırıblar bunlar məni. Mən də ürəklə gedirəm ki, indi neçə gündə ət yiyə bilmirəm burada məlum məsələlərə görə. İndi qoyun əti varsa, yenə mağul biraz eləsə ağzıma ət gələr də, bir dadına bilər nə var, nə yox, çoxdandır. Hə? Ət gəldi, qoyun ətinin iyindən mən orada otura bilmədim. İnandırım sizi, o ətin iyindən mən orada otura bilmədim. Növünü soruşdum, deyəndə ki, Merinos növüdür, dedim, hə, aydındır. Merinos növü quyruqlu olur. Onun yalnız yunu yaxşı keyfiyyətdir. Yəni, yunundan çox istifadə etmək olur. Yununa xalçalar filanlar, yəni, bara istifadə olunur. Amma əti həddən artıq ilə olur onun. Yəni, növündən onun birə balaca, belə deyilə, var kimyəvi cəhətdən. Kimyəvi cəhətdən dedikdə nə? Onun kimyəvi tərkibi. İçərisindəki hansı proseslər gedir. Otu yeyəndən sonra o otun ətrini öz ətinə ötürür. Yəni o necə deyək, xarab olmuş ot ətrini. Aha. Öz ətinə ötürür. Biraz ona görə o xoşa gəlmir. Mənim şəxsən çox xoşuma gəlmir. Amma bizdəki o qoyun qoyunlar var ki, quyruqsuz və çox gözəldir. Mənə çox ləzzət eləyir. Qaldı ki, o bəzi gec bişəsi yeməklərimizə onda qoyunun ətini, amma qoyun ətini də bax, onu da deyim, gec bişəsi dedim. Yəni, qocasını istifadə etməzlər. 14 yaşlısı, 13 yaşlısı, 12 yaşlısı onu istifadə etməzlər. O da bir dərddir. Yəni, o da, onun da xeyri yoxdur, heç bir xeyri yoxdur. Aha, bəs neçə yaşlısını istifadə edirlər? Ən yaxşısı 12 yaşına qədər istifadə elə bəsdir. Aha. Ən belə laf axır var yaxşı. Yaxşı, qoyun alanda soruşun ki, bu neçə yaşı var? Neçəlidir, hə. Ay, qoyun, sən neçə yaşın var? Düz nedir sən? Onsa satanı düz deməyəcək. Niyə? Baxanda da bilmək olur. Bilmək olur. Rənglərindən bilmək olur. Qabaqdan qurban bayramı gəlir. Qoyun seçməyə gedəndə siz aparaq. Gedək. İnşallah. Amma bu barədə ümumiyyətlə sujet hazırlamaq lazımdır mütləq ki. Yəni, gəlin belə qurbanlıq əvvəlində. Biz gələn həftə bilmirəm. Biz mövzuya qayıda bilərik yoxsa yox. Bir günü təmiz ayıraq. Mən həmin gündə yemək bişirmək filan bir kənara qoyuram. Bunların tam olaraq laboratoriya cəhətdən göstərim ki, hansı əti necə seçmək lazımdır. Və hansı ətlərin hansı yerdə istifadə olunmalıdır, hansı yeməkdə istifadə olunmalıdır. Biz onu bugün müzakirə etməliyik. Və sxem şəklində mən onu göstərmək istəyirdim. Bugün onu müzakirə etməliyik artıq. Okay. Çünki bu mövzumuzu bugün qoymuşuq. Aha. Artıq. Və mən bir azacıq da danışım, daha sonra qonağımızı dəvət eləyəcəm bura. Çexov deyirdi ki, milli vurma cədvəli olmadığı kimi milli elm də yoxdur. Amma mən bir azacıq bundan razı deyiləm, çünki elə şeylər var ki, elə mövzular var ki, onu biraz milliləşdiririk biz. Bugün bizim qoyduğumuz mövzunu bəlkə də dünyanın bir çox ölkələrində heç milli mövzu kimi qoymazlar. Amma biz bir milli mövzu kimi qoyuruq, çünki biz çox ət yiyirik.
kırmızı et hakkında danışacağız. Ustam da bugün kırmızı etler. Ustam bu dana etidir, hə? Bəli, hansı hissəsidir? Dananın can etidir bu. Can eti. Can eti harada yerleşir? Can eti bel hissəsində yerleşir, iki kusok olur. En yumuşak hissi olur, bəli, hə? Bəli. Orada çünkü hareket olmadığına göre boyun bir de bel hissəsi, en yumuşak hissəsi olur ki, bax belə qızartmalar için məsələn görürsünüz ki, can etindən istifadə eləsinlər. Onu neyin ediniz? Yaxşı duzladınız, yoxladınız, qızardırsınız. Bunun damarlarını çıxardırsan, üç növbədə, sonra duzunu vurursan, yağda qızarır, sonra nar şərab əlavə edirik, yəni mövsümə görə təzə nardan da istifadə edə bilərsiniz. Yəni mən nar şərabdan istifadə edirəm. Qəşəng-qəşəng, tatlı-tatlı sonra da yiyirsən. Bəli, bəli. Göbələk onun yanında mı servis olunacaq? İnşallah. Amma ümumiyyətlə, ət məhsulları haqqında bilmədiyimiz bir çox məqamlar var ki, onlara aydınlığı həm şefimiz gətirəcək, həm də təbii ki qonağımız Tutu xanım gətirəcək. Baxın, burada ustam təkcə aşbaz olaraq yanaşmayacaq, ona texnolog olaraq da yanaşacaq. Çünki aşbazlar damaq dadı ilə oynayır, amma dietologlar, texnologlar təkcə damaq dadı ilə oynamırlar. Yəni, ola bilər ki, damağımıza uyğun olsun, amma zərərləri olsun. Bax, bu barədə bizlə Tutu xanım birlikdə söhbət edəcək. Xoş gəlmişsiniz Tutu xanım. Necəsiniz? Hər zaman olduğu kimi gözəlsiniz. Təşəkkür edirəm sizdə. Təşəkkür edirəm. Tutu xanım, çoxdan da görüşmürdük. Bəli, yeni mövsümünüzdə də uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm və çox sevindirici bir haldır ki, yeni mövsümdə yenə də sizinlə birlikdəyik. Burada sağ olun, Allah utandırmasın, faydalı ola bilərək yenə də. Amin inşallah. Tutu xanım, ət yəqin ki, hər birimiz üçün önəmlidir. Amma maraqlıdır, ət ümumiyyətlə nə qədər yeməliyik bir həftə ərzində? Ümumiyyətlə, ət nədir? Ət bioloji dəyəri yüksək, həmçinin də yüksək protein dəyəri olan bir qidadır. Nə qədər yeməliyik sualına gəldikdə isə, yəni biz ümumiyyətlə qidaları bölürük bəzi qruplara, bir neçə qrupa bölürük və bu qrupların başında məhz ət qrupu durur ki, gündəlik bu hər insanın mövcud çəkisindən asılı olaraq 3-4 porsiyanın üstünə keçməməyi tövsiyə edirik. Yəni, 3-4 porsiya dediyim ət qrupunda yer alan qidalardan söhbət gedir ki, bura həmçinin yumurta da daxildir. Ki, siz səhər bir yumurta və bir dilim peyndir yemiş yedisi deyək ki, o zaman 2 porsiya ət haqqınızı istifadə etmiş oldunuz artıq anlamına gəlir. Və porsiya miqdarı olaraq da deyək ki, qədərinə götürsək, bir porsiya miqdarı 60-90 qram arası olur və yaxşı olar ki, ümumiyyətlə, hər kilo başına, yəni ət biz bilirik ki, ən önəmli protein qaynağımızdır. Kişbəylərdə də və xanımlarda da hər kilo başına 1.37 qramın üstünə çıxmamağı tövsiyə edirik. Aha, yəni kiloya görə dəyişəcək. Bəli, dəyişəcək. Burada biz Səmah xanım, standart bir məqam yoxdur. Çünki mövcud xəstəliklərə görə, bəzi xəstəliklərdə ümumiyyətlə rasiondan çıxardır. Bəzi xəstəliklərdə həftədə müəyyən günləri qırmızı ət, müəyyən günləri bəyaz ət istifadə edirik. Yəni, bəzi insanlar var ki, ümumiyyətlə ətdən imtina edir, vegetarian tipli bəslənir. Və burada yəni, individual yanaşma çox önəmlidir qarşımızdakı insana. Amma orta hesabla götürsək, yəni 130 kiloqramlıq bir insana desək ki, günə 90 qram cəmi ət yeyir, bu gülünc olar. Çünki o orqanizmin ehtiyacı da çoxdur. Buna görə bu mövcud çəkiyə görə ət ehtiyacı dəyişir insanın. Və həmçinin də gördüyü işə görə, fiziki aktivliyə görə, deyək ki, idmançılara, ağır fiziki işdə işləyən insanlara daha çox, yəni porsiyalarını daha çox verə bilərik, 5 porsiya kimi çıxara bilərik. Bunlar artıq yəni çəkimizə görə dəyişəcək, bir də gördüyümüz işə görə və yanaşı mövcud xəstəliklərə görə. Aha, vegetarianlardan danışmışkən, elə söz düşmüşkən, qoy yadından çıxmamış bu sualı verim. Yəni, bu normal bir qəbul olunur mu vegetarianlıq? Ətdən, bax, bu qədər faydaları varkən birdən-birə imtina etmək? Yəni, əslində, vegetarianlar, bilirsiniz, bir neçə qrupa bölünür və bu istər psixoloji məqamlara bağlıdır, istərsə də ki, bəzi daha çox ulduzların, deyilər, sinatörlər 25 ildə ət yemir, görürsünüz, necə cavan qalıb, uzun ömürlü olmaq niyyəti ilə ətdən imtina edən insanlar var. Sadəcə olaraq, hansı qrup vegetarian olduqlarından önəmlidir. Deyək ki, vegetarianlar bölünürlər, lakta o vegetarianlara, bu insanlar sadəcə ət yemirlər, amma digər heyvani məhsulları rasionlarında istifadə edirlər. Yumurta, yumurta sütdür. Bəzi insanlar var ki, yumurta da istifadə etmirlər, bunlar lakta vegetarianlardır. Bəziləri isə ən təhlükəli, yəni vitamin zifti, yəni əksikliyi yaşayan ən önəmli qrupsa veganlardır. Yəni, daha çox bizim toplumda xüsusilidir, mən müşahidə etdiyim qədər haradasa 80% lakta ova vegetariyandır. Düzgün qıdalanmağı öyrənsələr, yəni ət almadıqları təqdirdə belə o vitamin mineralları digər qıdalardan alaraq və 3 ayda bir check-up müayinədən keçərək, lazım olursa, yəni kənardan vitamin dəstəyi alaraq yaşamlarını sürdürə bilərlər. Çünki bu insanın şəxsi seçimidir və biz məcbur eləyə bilmərik. Amma təbii ki, yemək daha yaxşı olar ətdir.
Elə bir gecikiranlar var, balıq əti yeyirlər. Aha, bəli. Sadəcə qırmızı ətdən. Qırmızı ətdən istifadə etmirlər, yəni toyuqdan istifadə edirlər. Balıq əti qırmızı ətə əvəz eləyə bilərmi? Yəni heç yeməməkdənsə daha yaxşıdır, amma təbii ki, müəyyən vitamin minerallar var ki, onlar qırmızı ətdə daha çoxdur. Amma balıq əti özü də həm protein qaynağı, yəni çox protein səviyyəsi çox yüksək olan bir ət növüdür və enerji dəyəri sadəcə qırmızı ətə görə daha aşağıdır. Yəni kalori miqdarı olaraq biz daha çox onu arıqlama proqramlarında üstünlük veririk, amma həftədə 2 dəfə vegetarian olsa da, olmasa da balıq yeməyi tövsiyə edirik. Hətta bir maraqlı məlumat da verim sizə ki, araşdırmalar göstərir ki, həftədə ən azından 2 dəfə balıq yeyən hamilə xanımların övladları daha zəkalı olurlar, daha ağıllı olurlar gələcəkdə və bu da məhz balığın tərkibində beynimizin gəlişməsi üçün və yəni ümumiyyətlə həyatımızın ən önəmli də təbii ki, beynimizin inkişafı üçün vacib olan omega 3 yağ turşularının mövcudluğudur ki, mən biləsə qırmızı ətdə də var omega 3, qırmızı, bütün ətlərdə var, amma balıq ətində daha çoxdur onun nisbəti və A və D vitaminindən daha zəngindir balıq əti. Yəni deyək ki, qırmızı ət dəmirdən daha zəngindirsə, balıq əti daha çox A və D vitaminlərinə zəngindir ki, bu həm gözün inkişafında, həm də beynin inkişafında çox önəmli rol oynayır. Aha. Təşəkkür edirəm Tutu xanım. Şef sizi bura dəvət edə bilərikmi? Çünki növbəti sualım məncə sizlə bağlı olacaq. 2 dəqiqə olar, mən bunu doğrayım. Ətin kəsilməsindən elə oradan danışın onda. Ətin kəsilməsində, yəni heyvan seçilərkən necə heyvan seçilməlidir? Kəsilərkən? Seçirik, bax indi heyvan seçməliyik. Aha. Necə heyvan seçməliyik? Yəni mən belə anladım ki, hansısa heyvanı seçirik və onu aparıq kəsməyə, özümüz üçün seçilməyə. O zaman biz seçirik ilk öncə buynuzlu. Boyun seçirik. Aha. Daha yaxşı olsun deyə. Erkək olsun, dişi olsun. Necə? Erkək olacaq, yoxsa dişi olacaq? Təbii ki, erkək baxır da, indi nəyi bişirəcəksən. Misal üçün, elə yeməklər var ki, ona erkək əti işlətmək lazımdır, amma çox yeməklərimizdə diş əti işlədirik. Yəni, üstünlük veriləcək dişiyə. Dişiyə. Yəni, bilmiriksə nə bişirəcəksə, bax belə deyək ki, alır, soyuqumuza yerləşmək, dişi, aha, dişi seçəcək. O da, sonra o quzunun ağ quzu var, qara quzu var. Qara quzu var. Bunlar necə olacaq? Təbii ki, qara qoyun daha dadlı hesab olunur, ümumiyyətlə. Biraz düzdür, onun bişirilməsi əziyyət tələb edir. Biraz daha belə əziyyət tələb edir ki, onun üstündə oynamaq lazımdır. Bax belə deyim də, aşpaz deyəndə biraz onun üstündə oynamaq lazımdır. Biraz onu incə rəftar etmək lazımdır. Biraz nazını çəkmək lazımdır onun ki, o özəlliyi ondan ala biləsən, o keyfiyyəti o yeməkdən ala biləsən. Həm də baxın, bir yeməyi 2 aşpaz, 3 aşpaz eyni vaxtda bişirsin, amma hər birində fərqli tərəvəz olsun, hər birində fərqli ət məhsulu olsun. Ət məhsulu dediyimdə, yəni birində dişi qoyun əti olsun, birində erkək qoyun əti olsun. Yəni onların yeməklərinin dadı da bambaşqa olacaq. Bir eyni də deyəsən, ən çox seçim edərkən çalışmaq lazımdır ki, bir dağda, dərədə olan quzulardan olsun da, hə? Dağda yox, dağda yox. Hərəkətdə olan baxın, heyvan olsun. Əgər kebab ediriksə, bizə dağ quzusu yaramaz. Bizə yaramaz. Dağ qoyunu yaramaz. Aha. Nəyə görə onu da dedim. Çünki dağa qalxdıqca o əzələ yığır, əti bərkiyir. Aha. Yaxşıdır, yəni dağ otu ilə, dağa qalxdıqca orada qidalanır, onun havası ilə, təmiz havası ilə, amma ət bərkiyir. Aha. Və bir də var düzənlik. Düzənlikdə misal üçün yumuşaq olur. Heç bir əziyyət çəkmirik, yer yatır. Başqa heç nə. Ona görə o əti daha yumuşaq olur, daha gözəl olur. Demək seçim edərkən düzənlik quzusu seçməliyik. Mütləq, düzənlik. Bütün növ yeməkləri də yarayır o. Kebab üçün. Ancaq kebab üçün. Amma dağ qoyunu, dağ quzusu buğlaması super olur. Onun bozartması, onun kəllə bacası, onun hər bir şey çox gözəl olur onunla. Hətta kotletin özü belə. Hazırladığımızda çox gözəl dadlı olur, yağlı. Normal deməli, ev üçün alacaqsa dağ quzusuna üstünlük verməli. Bax, qabaqdan qurbanlıq gəlir, gedəcəksiniz qurban alıb kəsməyə, onda fikir vermək lazımdır, diqqət yetirmək lazımdır bütün bunlara. Mütləq, bəli. Və qurbanlıq... Azərbaycan hansı üçün... bölgəsinin, qoy yadından çıxmamış ki, soruşum, hansı bölgəsinin əti daha dadlı olur? Yox. Qarabağ deyirlər, düzdür. Oradan bax, o deyir Qarabağ. Beyləqan eşitmişəm, eləmi? Beyləqan, Bərdə. Beyləqan, Bərdə. Bəli. Bərdə qoyunları çox dadlı olur. Aha. Yəni o əti, onun dadı. Bir də ki, mən bu yayda, Göyçayda oldum. Həqiqətən də orada yediyim qoyunun dadı, qoyun ətinin dadı bambaşqa idi. Royal, çox gözəl idi. Denən oradan bizə quzu gətsinlər. Yox, Göyçaydan.
Hə, ustam. Onun demek... baxımından da asıldı ya. Bax, bir de onu da deyim. Yəni, qoyun çobanlar onu daha yaxşı bilir. Yəni ki, biraz onu hətta suyunun verilməsində belə, tez-tez ona su verilməzdər. O daha çox belə deyə, əti, suyu ətə verir daha çox. Onun əti daha sonra bişdiyiz ama itkini də çox verir. Normalde biz əti bişirərkən suda bişiririk də deyək ki, 100-dən 40-ı, 100-dən 45-i onun itkiyə gedir. Hı -hı. Çok nadir halda olar ki 50'nin 50'ye çıxarda biləsən. Yani bak belə. Ona göre de biraz o baxımından da asıdır. Onun qidasından da asıdır. O neyle qidalanır. Elə indi vaxt çoxusu çörek verir. Qoyun da çörek yedirsə daha ne oldu? İndi yaxşı, quzunu kəsdik, qəşəncə soyduq onu. Aha. Onun dərisini necə qurudurlar? Dərisini qurudmağı bir kənara qoyaq. Əsas dərisi olsa bizə hələ o lazım deyil. Bizə lazımdır onun əti. Ama soyuldu, yani başı kesildi, o haradasa bir müddət qalmalıdır. Təmiz dinlendirilməli de ət, belə deyək de, elə mi? Yerdə qalır, hələ onun yerdə qalır. Çıxmalıdır, təmiz nə qədər müddət? Haradasa 40 dəqiqə, 45 dəqiqə qalsın yerdə, onun təmiz qanı çıxsın. Sonra onu asırlar, onun dərisini soyulandan sonra bədəndə biraz istilik qalıb, onda soyulması daha rahatdır. Onu soyandan sonra o əti saxlamaq lazımdır normal temperaturda, birbaşa soyducuya yox. Normal hava temperaturunda, üstüne bir marla çekip, ne kadar gözleyecek? Heç olmasa, heç olmasa bir 6-7 saatten sonra onu yemek için vermek olar, istifade etmek olar. Ümumiyyətlə, əvvəldə, yəni keçmiş kişiler, bunu rayonlarda olanlar, ya rayonlarda yaşayanlarla örgənmişəm, o dağda yaşayanlar falanlar, onlar deyirdiler ki, əti bir gün saxladıqdan sonra yeyirdik. Neyə görə? Tərkibində, tərkibi özünə qayıtsın. Oradaki mikroplar ölsün, yəni öz mikrolar var ki, qanın özündə də, ətin özünə qayıtmalıdır, damardan yox. Yəni kəsildi, o qan da birbaşa yayılmasın ətə. Özünə lazımı qədər. Aha. Aydın da təşəkkür edirəm, birazdan yenə sizə qayıdacaq, okay. Çünki elə suallarımız var. Buyurun, tutuxam sizin əlavələrinizi eşidik. Ümumiyyətlə, ət nədir? Yəni heyvanın əzələsidir, yəni biz yediyimiz əzələsidir. Sadəcə olaraq, əzələlər bir-birinə bağlayıcı toxmalarla birləşirlər. Və bu bağlayıcı toxmalar sarı və bəyaz rəngdə olur. Sarı toxmalar kollagen adlanır, bəyazlar isə elastin adlanır. Aha. Və bu bağlayıcı toxmalar ətin hansı qismində daha azdırsa, o ət daha yumuşaq olur. Yəni fikir vermişsinizsə, kürək əti və bud daha sərt ət olur və bu ətlər, əgər ətin pişirilmə qaydasına baxsaq ki, bu nəmli yəni istilikdə pişən ətlər var, yağda pişən ətlər var və quru istilikdə pişən ətlər var. Və sərt ətlər daha çox nəmli istilikdə, yəni buxarda və az suda və yaxud çox suda pişə bilən ətlərdir. Bunlar bud hissəsi. Bud və kürək hissəsi. Aha. Can əti dediyimiz, yəni deyək ki, sinənin hərəkətsiz qalan hissəsi və bel əti, can əti daha çox biftek, ızqara, kebab tipli pişirməyə daha uyğundur, çünki daha yumuşaq olur. Və qaldı ki, yağda qızartma növü, bu da daha çox biz üstünlük verir yağda qızartmaya qiyməni və sərt ətlərdə pişirdikdən sonra yağda qızartma növünə üstünlük verməyə. Amma burada da önəmli məqamlardan biri az yağda pişirən ət daha çox özünə yağ çəkəcəkdir, nəinki çox yağda pişirən ət. Bu daha bir məqam. İkinci bir məsələ, heyvan kəsilən kimi əti sərt olur və istifadəyə yaxşı olar ki, 24 saat ərzində, ümumiyyətlə ət kəsildikdən sonra 24 saat 0 və 1 dərəcə temperaturda qaldıqdan sonra qəssablara paylanılsın və burada təbii ki, baytarlıq sanitar xidmətindən keçmiş və mühürlənmiş ətlərin alınması çox önəmlidir ki, yəni bizim izləyicilərimiz də bilsin ki, istehlakçı ət alarkən, yəni haqqı var ki, satıcıdan həm möhürünü, möhürü daha çox buda vurulur və bizdə möhür halqa şəklində olur, yəni yumru şəklində olur. Amma xaricdə biraz fərqli də orada, ətin keyfiyyətindən asılı olaraq dəyişə bilir möhür və standartlar fərqlidir. Amma istehlakçının tam ixtiyarı var ki, satıcıdan bu heyvanın zooinfeksiyalara qarşı, yəni zooinfeksiyalı olmadığına dair möhürü və yəni kağızı da olur, arayışı da olur, bunu tələb etməyə tam haqqı var. Aha. Bax, ət seçərkən, nə bilək bu köhnətdir, yoxsa təzətdir? Bəzən gedirik qəssaba belə deyik, axşam tərəfi gedirik, görürük ki, iki cür ət var.
Önemli olan saxlanma şəraitinə baxın ətin. Yəni, yenə deyirəm, bir sutka ərzində 0-1 dərəcədə saxlanılmalıdır, 24 saat ərzində. Daha sonra qeyd etdiyim kimi siz tələb edə bilərsiniz ki, sizə o möhürü və arayışı göstərsinlər və tarixə diqqət yetirin ki, yəni köhnə arayışla eyni əti sizə təklif etməsinlər. Bu bir. Daha sonra təbii ki, ətin görünüşündən də biz ət yiyən bir toplumuq və ətin görünüşündən də bu keyfiyyəti və keyfiyyətsiz olduğunu görə bilər. Amma istənilən halda ətin yaxşı bişirilməsi önəmlidir ki, əgər hər hansı bir problem və yaxud hər hansı bir xəstəyə yaxalama riski varsa da, bu riski sıfıra yendirək. Bilki də şübhəli qaldığınız zaman almasanız daha, yəni əmin olduğunuz yerdən almalıdır. Qəssabımızı tanımalıyıq, belə deyək. Qəssabımızı tanımalıyıq. İndi reklamlara ayrılıq, amma reklamlardan sonra yenə mövzumuzu davam etdirəcəyik. Reklamlar. Bütün evdəkilərə salam göndəririk. Kim indi evində oturub bizi izləyirsə, hətta masa başında əlişib yemək yersə, nə gözəl onu deyirik, sizə nuş olsun, nuşu cana. Ağa Kərim Ustanın o dolması da bişdi. Bu nə idi? Xiyar dolması. Mənə dadızdırdı, zəhər kimi idi. Çox acıdır, oradan acı sevənlər kimdir. Gəl, gəl, gəl. Bax, səni elə gəzdirəcəm arxamca, gəl. Bu nədir? Bu da kartof dolmasıdır. Kartof dolmasıdır. Hələ bundan da yedizdirəcəm. Yox. Hələ bununla... Yox, deməklə işlər bitmir. Yox, deməklə. Ay, ustam, bu xiyar qovurması haqqında məlumat verin. Çünki deməli, xiyar qovurması barədə açıqlama verirəm. Deməli, xiyarın içəri tumlu hissəsini çıxardırıq. Çıxardıqdan sonra onu yarı halqa şəkildə doğruyuruq. Doğranmış xiyar və nazi doğranmış, nazi uzun samanvari şəkildə doğranmış acı biber. Acı biberi birinci yağda qovururuq. Aha. Onun üzərinə əlavə edirik xiyarı. Aha. Birlikdə qəşəng qovurduqdan sonra qoyuruq bir kənara salfetin üzərinə. Bu yavaş-yavaş özü üçün qoyur orada. Qurduqdan sonra ayrıca başqa bir qabda nə edirik? Götürürük bunun sosunu hazırlayırıq. Sosun hazırlanması üçün duru yağda istəyici. Duru yağda zəncəfili bir balaca pörtlədirik. Üzərinə əlavə edirik yenə acı çili biber, qırmızı biber. Bunu bir balaca sot elədikdən sonra üzərinə əlavə edirik yarım xörək qaşığı soya sos, yarım bir xörək qaşığı sirkə, yarım xörək qaşığı su və 2 çay qaşığı şəkər tozu. Bunları yaxşıca qarışdırdıqdan sonra əlavə edirik həmin o qovrulmuş xiyarın üzərinə və servis edirik. Servis etdikdən sonra üzərinə ya qırmızı soğan, ya da ki göy soğan əlavə edib, beləcə nuş edə bilərsiniz. Olar bir şey deyim. Kartof dolması. Aha. Aha, buyurun. Öz aramız yavaş-yavaş yemək pişirməyi öyrənmişsə. Oradan dəddidir. Yox, öyrənmiş, atıq tuzu istiyordu, hər şey yerində. Pomidor tortundan sonra. Hə, pomidor tortu. Yəni, bu mövsümdə belə deyək, bu mövsümdə hazırladığımız hər şeyi doğrudan səmimi söylürəm, bəyəndim hər şeyi. Bir dənə xiyar qovurması mənə çatmadı, çünki acı idi. Yox, bilirsiniz, hərdən səmi ağız dadını dəyişmək lazımdır. Yəni, bu dolmadır, plovdur, bunları hər zaman biz yeyirik. Amma biraz ağız dadını dəyişmək lazımdır. Bu kartof dolması da evdə, məsələn, bax, süt ət var, kartof var, ayala, nə pişirim, dolma pişirməyə salımda. Yarpaq yoxdur, kələm yoxdur, badımcan, pomidor yoxdur, onda kartof dolması eləyə bilərsiniz. Əlimizin altındakıları əsas odur ki, dəyərləndirməyə bacaraq. Bunu çörəksiz yeyirlər, onu da deyim. Hə, hə, çünki kartof olduğuna görə çörəksiz yeyirlər. Ustam, gecə sizin yanınızda, siz də söyləyin tez, nələr var, nələr hazırladınız? Qalağımız da hazırdır. Can ətimiz də hazırdır. Əlavə bir dənə salat da elədim. Gül kələmindən bir salat elədim. Yəni, bugün nəzərdə tutulmamışdır bu salat. Bu da artıq hazırdır. O da hazırdır. Gəlin, söyləyin, görək nəyə hazırlamışsınız burdan. Mən də yiyəcəm. Bəli, deməli... Salat olması, vitamin C-dən zəngin, yəni turş məzə qidaların olması daha ləzzətli eləyir. Bəli, ustayla bu haqda danışdıq. Bəli, deməli...
deməli bizim şamayka balığı hazırdır. Bunu qızardırıq, qızartdıqdan sonra kivi sosunu hazırlayırıq. Kim ürəyini necə istəsə dizayn eləyə bilər, yəni bunu bəzədə bilər. Mən belə bəzətdim, yəni sosu üzərinə səpdim. Ayrıca qabda da qoya bilərsiniz. Bu bizim balığımız hazır, can əti. Deməli, can əti yeməyimiz də hazırdır. Tərəvəzli göbələkli can əti nar sosunda. Göbələklər əladır. Bəli, bəli. Bolqarski salatımız da hazırdır. Deməli, tərəvəzdə gördüyümüz kimi doğranır. Mən gül kələmindən istifadə elədim. Çünki gül kələminin tərkibində vitaminlər daha çoxdur. Yəni, əslində, azbest kələmindən istifadə edilməli idi. Yəni, mən elə bil ki, gül kələmini orada daha artıq zəngin vitaminlər olsun deyə gül kələmindən istifadə elədim. Təşəkkür edirəm, ustam. Çox sağ olun. Gül kələminin çox gözəl tutması olur. Bəli, plus əlavə gül kələminə salat elədim. Bunun da içərisində deməli tərəvəzlərdir. Üzərində Holland pendiridir, əridilir. İsti salatdır bu. Bu şəkildə dizaynını təqdim elədim. Çox sağ olun. Kontakt olun, mağazalar şəbəkəsində Qorenye məhsullarının hər birini əldə edə bilərsiniz. Qorenyenin iri və kiçik məşə texnikası istehsalçısı kimi artıq 60 ildən çox tarixə malikdir. Avropanın xarici istehsalçılarından 90-dan artıq ölkədə müştərilərə təqdim olunur. Daim yeni, fərqli və innovativ həllər axtarışında olan Qorenye cəsarətli fikir və ideyaları həmişə açıqdır. Həqiqətən yenilik, keyfiyyət və dizayn axtarışsa, o zaman Qorenye müraciət edəcəksiniz. Kontakt olun, mağazalar şəbəkəsində bütün Qorenye məhsulları artıq 9 aylıq faizsiz ilkin ödənişsiz şəkildə sizlərə təqdim olunur. Pavilyondakı mətbəxə, stol, sula və TV stendə görə kontakt olma dəri minnətdarlığımızı bildirik. Siz də gedin kontakt olma həm mebel əldə edin, həm də təbii ki, məşə texnikası əldə edin. Əlaqə nömrələri 533-0101 və ulduz 60-60 bütün mobil operatorlardan yığa bilərsiniz və www.kontakt.az saytına müraciət edə bilərsiniz. Təşəkkürlər, kontakt olun. Neçə dəqiqəmiz var, əziz redaktorumuz? Aman Allah, 5 dəqiqə mən bütün suallarımı yetirməliyəm. Ətin təzə qalması üçün nə etməliyik, necə saxlamalıyıq onu? Ət ümumiyyətlə, əgər bişiriləcəksə, soyuducuda 24 saatdan artıq saxlanılmamalıdır. Aha. Əgər bişirilməyəcəksə, daha uzun müddət saxlanacaqsa, bişirəcəyiniz porsiyalara bölüb, bunu mütləq buzluqda saxlamaq lazımdır. Mənfi 18 dərəcədə 3 aya qədər saxlana bilər. Balıqlar daha uzun müddət saxlana bilər, yəni 3-6 ay arası saxlana bilər buzluqda. Amma daha önəmli bir məqam ətin buzunun açılmasıdır ki, bu yaxşı olar ki, suyeli soyuducuda bişirilmədən 6-8 saat öncə olsun. Aşağıda yəni saxlayıcı, aşağıda. Və yəni buzluqda yox soyuducuda və çözülmüş ət, yəni donu açılmış ət bir daha təkrar dondurulması daha yaxşı olar, daha məqsəd uyğun. Dondurulmamalıdır. Bəli, dondurulmamalıdır. Ola bilər ki, bax məsələn, səhər çıxmışam evdən, götürmüşəm aşağı soyuducuya yerləşdirmişəm ət açılsın, amma qonaq çağırdılar, axşam heç onu bişirməmişəm. Neçə gün saxlaya bilər soyuducuda? 24 saat. 24 saatdan artıq qalmamalıdır. Qalmaması daha yaxşı. Aha, onda ağırlaşma baş verir. Bəli, bəli. Daha sonra ət qiymə edilən zaman soğan vurulmalıdır, yoxsa yox? Yəni, o çəkiləndə. Yəni, bu sizin istəyinizə bağlıdır. Qiymə etdiyimiz ətlər daha yağlı ətlərdir və daha çox ət məmulatlarının hazırlanmasına daha çox biz qiymələrə üstünlük veririk. Belə kalbasa, saysika kimi məhsulların hazırlanmasında. Təbii ki, bunlar da enerji dəyəri və aşırı yağlı olduğu üçün sıx-sıx istifadəsini tövsiyə etmirik. Amma soğan vurulub-vurulmaması bu sizin ağız dadınıza uyğun bir şeydir və məncə vurulsa daha yaxşı olar. Həmçinin ətin daha yumuşaq olmasını təmin edər, deyə düşünürəm. Bişmiş ət neçə gün saxlanıla bilər? Bişmiş ət, yəni əgər otaq temperaturunda saxlanılacaqsa, 30 dəqiqədən artıq saxlanılması və həmin gün istifadə olunması daha məqsədə uyğundur. Soyuducuya qoysaq necə? Soyuducuya qoysaq da, yəni eyni gündə istifadə olunması daha məsləhətdir. Suyunun içində qaldı, quru qaldı, fərq yoxdur. Yəni, yenə də deyirəm, 24 saatin üstünə çıxmamalıdır soyuducuya qalan ət. Aha, yəni o köhnü yeməklərə də aid edir. Bəli, təbii ki, istifadəsi məsləhət görülmür, çünki mikroorqanizmlərin inkişafı üçün xoş mühit yaranır o zaman ətdə, xüsusən də suyunda. Əti alan zaman biz bilə bilərikmi ki, bu heyvan xəstə olub, bruselyoz xəstəliyinə tutulma? Bu, yəni az öncə qeyd etdim ki, istehlakçı aldığı ətdən, aldığı qəssabdan bu ətin zooinfeksiyalara qarşı müayinədən keçdiyini təsdiq edən sənəd tələb edə bilər. Bu, möhür ola bilər və yaxud arayış ola bilər. Neçə dərəcədə bişməlidir əti, belə deyək ki, əgər xəstə ətdirsə, bilməmişiksə, almışıqsa, orada o xəstəliyə tutulmaq? O zaman, yəni uzun müddət suda bişməlidir, xırda parçalara ayrılaraq və ətin önəmli
olan birdən-birə aşırı qaynar yəni mühitə salmamasıdır. Çünki bu zaman bəzi vitamin minerallar azalır. Xüsusən də daha çox hardasa 25% yaxını B1 vitaminin azalması müşahidə olunur. Əti yəni birdən-birə çox görürük ki, qaynar tavaya atdılar əti. Yəni bunu tövsiyə etmirik. Yaxşı olar ki, yavaş-yavaş pişsin və belə deyək, temperatur təbii ki, 100-ün üstündə olmalıdır ki, ət bir müddət qaynadıqdan sonra, 1 saata yaxın, 45 dəqiqə ardası qaynadıqdan sonra bu mikroorqanizmlərin olmamasını daha çox tövsiyə edərik təbii ki. Əmin, keyfiyyətinə əmin olmadığınız əti ümumiyyətlə istifadə etməyin. Aha, təşəkkür edirəm Tutu xanım. Şəf, bircə sual verəcəm sizə. Əti pişirən zaman duzu nə vaxt vurmalıyıq? Ən sonda. Ən sonda. Ümumiyyətlə, bütün yeməklər aiddir ki, nəinki ətə, bütün yeməklər aiddir ki, duz sonda qatılmalıdır, bircə düyüdən başqa. Düyüyə yəni əvvəlcədən qatılıq? Düyüdə bəli, əvvəlcədən qatılıq ki, o tam olaraq canına çəksin və dağılmasın. Aha, biz ətlə bağlı bilirəm, bugün çatıra bilmədik, təəssüf olsun ki, hər bir tərəfi... Amma bir incə məqam var, onu ümumiyyətlə mən vurğulamalıyam. Mikrodalğalı solbanı ümumiyyətlə unudursunuz, bu heç, bu bir kənarda qalsın. Əgər donmuş ət istifadə edirsinizsə, məsələt görməm, əgər istifadə edirsinizsə, qətiyyən onu ya ilıq suyun içərisində, ya otaq temperaturunda açmayın. Mütləqdir ki, onu soyuducuda, dondurucudan çıxartınız, birbaşa soyuducuya qoyun. Yəni, sabahın bişirəcəksə, bugündən onu artıq soyuducuya qoyun, qoy soyuducuda açılsın. Yəni, temperaturlar düzgün, çox oynamasın. Çox sağ olun, şef. Çingiz Sədər minnətdarımızı bildirik. Mingəçevirdə yerləşən Axsaray. Bəli, Axsaray otel. Axsaray otelindən dər minnətdarımızı bildiririk. Gedin, siz də Mingəçevirdə istirahat edin. Kür qırağında bax, belə qəşən Axsarayda balıqlar yiyə bilərsiniz. Bəli, orada peşəkar aşbazların, yəni əl dadına gəlib baxa bilərsiniz. Məndən başqa orada da savaqda oxumuş aşbazlarımız var. Hamıya salamlarımızı göndəririk bütün Mingəçevir əhlinə də. Qeymə görə dərin minnətdarımı bildirirəm. Binəticarət mərkəzi 3-cü sıra, 3-cü korpus mağaza 2 senior. Həftədə 2 dəfə yeni məhsullar gəlir, yeni qeymlər gəlir. Siz də gedin Türkiyənin ən gözəl qeymlərini oradan əldə edə bilərsiniz seniordan. Tutu xanım dərin minnətdarımı bildirirəm. Şef, təşəkkürlər. Ustam, təşəkkür edirəm. Sabah yenə biz sizin qarşınızda olacaq və yenidən sizə nuş olsun deyəcək. Amma sabaha qədər bizdə vaxt gedir. Bütün bədbəxtliklər inad, gülümsəyin, görüşərik, qismət olsun.